Salam aleykum dostlar. Bugün biz balı test edeceğiz. Bugün ben bal oğlan rolunda olacağım. Deməli bu bal hardandır? Bu Zakataladandır bal. Əsl natural baldır bu, əziz dostlar. Keyfiyyətli baldır. Şəxsən özüm tanıyıram bu istehsalçıları. Bilirəm hansı rayondan gəlir, yəni hardan gəlir, nə üsulla gəlir. Amma bunu hamısını danışsam bizdə videoya vaxt olmayacaq. Ona görə də sizə təqdim edirəm belə bir gözəl balı. Adı üstündə yazılıb bizim bal. Artıq bəzi dükanlarda da var Bakıda. Və sifariş edə biləcəksiniz inşallah. Bir deyək, bu akasiya balıdır. Mən ən çox sevdiyim sözün düzü ilə akasiyadır. Klasik akasiya balıdır. Bunun dadına baxaq. İstəyərdim ki, siz də görəsiniz. Konsistensiya bilmirəm, kömək edin. Bir dəqiqə. Aha, açıldı. Əla. Biraz kaloriya atdıq. İndi onları yığacağıq hamısını, narahat olmayın. Aha, belə. Ofisimizdə bal oldu hamısı. Yox, belə olmadı. Будем пробовать. Baxın. Bəziləri deyir ki, bu balı necə, əsl keyfiyyətli balı necə tapırlar? Bax, görürsünüz, qırılmır. Maşallah. İndi dadına baxaq. Bismillah. Səhər təndir çörəyi götürürsünüz. Üstünə nehrə yağı, üstünə bu balı yeyirsiniz və gedirsiniz işlərinizin dalınca. Bir də. Deməli belə. Bu akasiya balıdır. Qiymətləri açıq deyəcəm, yəni biz gizlətmirik. 30 manatdır belə bir banka. Deməli balon, yekə balon 130 manat böyük balon. Bu 35 manatdır çünki içində pətək də var. Belə yaxından baxsaz görəcəksiniz. Mən çox xoşlayıram pətəyi, uşaqlıqdan xoşlayıram, onu saqqız kimi çeynəyirəm həmişə. Deməli bu isə termoyager. Bu bilirsiniz nədir? Bu hətta demək olar demoqrafik bomba demək olar buna. Nəyə görə? Bunun tərkibini mənim yadımda qalmadı. Təsəvvür edin ki, tərkibində o qədər şey var ki, onu hamısını yazmışam. İndi bir sizə oxuyacağım. Deməli burada nədir? Bal, qovrulmuş fındıq, çiçək tozu, qoz, güləm, semiçka, fıstıq, arı südü, katan toxumu və zəfəran. Təsəvvür edin ki, bunu yeyəndən sonra nələr baş verəcək sizdə? Nələr baş verəcək? Bu super bir şeydir. Mən hamımıza məsləhət görürəm. Ümumiyyətcə, yəni bu immun sistemanı, yəni bərkidən bir tərkibi bir baldır. Bizim bal. Görürsünüz 1983-cü ildən. Dərşə, bu eyni banka, bunun qiyməti neçədir? 60 manat. 60 manat. Bu balaca bankası 35 manat. Bu burada nədir? Güləm, hə? Bəli. Güləm xüsusi olaraq, indi mən gizlətməyəcəm, bu kişilər üçün çox faydalı bir şeydir. İnşallah, yəni onu profilimdə yazarsınız, təfərrüatı ilə sizə deyəcəm nədir, amma məncə siz başa düşdünüz bu nədir? Super bir məhsuldur bu. Axırda nə gedir? Bu nə? Çiçək tozu. Çiçək tozu. Bunun da faydası çoxdur, düzdürmü? Bunun çayını deyəsən dəmləyirlər hələ. Yox. Onu elə bir ki, elə də yeyə bilərsiniz. Elə belə də yemək olar. Onu da qaşıq yeyə bilərsiniz. Və burada uşaqlar, baxın, əziz dostlar, pətək. Bunu da intereslə, onun qırağından qırmaq olurmu? Olur. Mənsur bəy. Bu nə içində? Baxın. Baxın. Biraz yaxından çək, zəhmət olmasa. Nuş olsun. Çox sağ olun. Bu, qardaş, alın, uşaqlarınıza verin, yesin də. Bu, gic saqqız almaqdansa, bundan bu saqqızı çeynəsinlər. Nuş olsun. Bizim bal, əziz dostlar, qardaşlar, Mr. Tester'ın tamaşaçıları. Müraciət edin, nömrəni yazacağım. Kim istəsə, inşallah çatdırılma da var. Bir neçə nöqtə də var şəhərdə, oradan da gedib götürə bilərsiniz. Nuş olsun.